Noyabrın 30-da Avropa Şurasının Nazirlər Komitəsi gündəlik Azərbaycan və Real Azərbaycan qəzetlərinin həbsdə olan baş redaktoru Eynullah Fətullayevin işi ilə bağlı müzakirələr aparacaq. Bu barədə Objektiv TV-yə baş redaktorun vəkili Elçin Sadıqov məlumat verib. Onun sözlərinə görə, Nazirlər Komitəsi həmin tarixdə Avropa Məhkəməsinin 22 aprel 2010-cu il tarixində Eynullah Fətullayevin dərhal azad olunması barədə qərarının Azərbaycan hökuməti tərəfindən icra vəziyyəti, eləcə də baş redaktora qarşı ileri sürülmüş narkotik ithamı ile bağlı meseleyi münasibet bildirmek için toplantı geçirecek. Hatırladık ki, jurnalist apelyasiya şikayetinde narkotik saxlamaq ithamı ile barisinde 2 il 6 ay müddetine həbs hükmü çıxarmış Qaradağ rayon məhkəməsinin 6 iyul tarixli qərarının ləğvini ve dərhal azad edilmesini tələb edir. Ha belə Eynullah Fətullayev 2007-ci ildə terror ve hədələmə ve diğer ithamlarla 8 il 6 ay müddetine azadlıqdan məhrum etmə cəzasına məhkum edilir. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi onun təqsirsiz olduğu və dərhal azad edilməsi barədə qərar çıxarıb. Ali Məhkəmənin plenumu isə bu qərarı qismən təmin edib.